Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistan Silahlı Qüvvələrinin bölmələri yeni Azərbaycanın Laçın rayonu istiqamətində əlavə qüvvə və hərbi texnika toplayır. Xəzər Xəbər az xəbər verir ki, texniki müşahidə vasitəsilə lentə alınan videoda aydın görünür ki, Ermənistan ordusuna məxsus olan və artilleriya qurğuları daşıyan 4 KAMAZ markalı hərbi maşın, həmçinin döyüş sursatları daşıyan 2 KAMAZ markalı avtomobil, şəxsi heyətlə bircə kolon şəklində hərəkət edir. Əslində vətən müharibəsindən sonra keçən dövr ərzində Ermənistan silahlı qüvvələri şərti sərhəddə bir neçə dəfə təxribat törədiblər. Məğlub olmuş Ermənistanın niyyəti nədir? Millət vəkili Musa Qasımlı bildirir ki, humanitar yardım teatrının ortaya atılmasında da məqsəd yekunda hərbi təxribatı törətmək idi. Ermənistan humanitar yardım adı ilə bir növ dünya ictimaiyyətinin diqqətini başqa istiqamətə yayındırmaq istəyirdi. Bununla rəsmi İrəvan ərazilərimizə hücum üçün zəmin hazırlamaq istəyir. Yəni, bu ölkənin sülh danışıqlarından yan keçməsi açıq aydın şəkildə görünür. Millət vəkili onu da əlavə edib ki, Ermənistan müharibəyə hazırlaşır. Amma burada səhv edirlər, çünki Azərbaycan müharibə dövründəkindən də qat-qat güclüdür. Heç kim də gəlib Ermənistan üçün bu ərazidə döyüşməyəcək.